Azərbaycanın işğaldan azad edilmiş ərazilərin bərpası çoxlu resurs tələb edir. Lakin eyni zamanda bu resurslar Azərbaycanda sərf olunacaq, biznesi stimullaşdıracaq, iqtisadiyyatın tikinti sektorunu inkişaf etdirəcək, yeni iş yerləri, imkanlar yaradacaq, kənd təsərrüfatına əlavə dəyər qatacaq. Biz 30 illik Azərbaycanın işğal altında olan torpaqları 44 gün ərzində möhtərəm cənab prezidentin rəhbərliyi ilə Azərbaycan ordusunun gücü, şəhidlərimizin qanı və qazilərimizin qüvvəsi gücü hesabına biz işğal altında olan torpaqları geri qaytardı. Yəni artıq işğaldan torpaqların işğaldan azad olunması, qələbənin əldə edilməsi, eyni zamanda digər bir tərəfdən 2030-cu il hədəfləri ilə bağlı ölkə batısının qəbul etdiyi proqram Azərbaycanda yeni bir reallıq ortaya qoymuşdur. Yəni o reallıq ondan ibarətdir ki, biz bütövlükdə 2030-cu ilə qədərki Azərbaycan iqtisadiyyatını inkişaf etdirməklə bağlı əgər bizə başqa bir məbləğ lazım idisə, maliyyə resursları lazım idisə, amma işğalın azad olan ərazilərdə əraziləri bərpa etmək, infrastrukturu bərpa etmək, orada oraya köçəcək insanlara layiqli həyat yaratmaqla bağlı isə Azərbaycana digər əlavə maliyyə resurslarına ehtiyac yaranmışdır. Və çox sevindirici hal burasındadır ki, cənab prezidentin rəhbərliyi ilə son 7 ildə aparılmış siyasət, xüsusilə iqtisadi siyasət Azərbaycanın iqtisadi imkanlarını, maliyyə resurslarını o qədər artırmışdır ki, artıq Azərbaycan dövləti özü öz imkanları daxilində bu ərazilərin bərpası ilə bağlı israrlıdır. Və əgər bir nəzərə alsaq ki, artıq bərpa prosesi başlanmışdır. Bu illəri Azərbaycan Respublikasının dövlət büdcəsindən işğaldan azad olan ərazilərin bərpası ilə bağlı ilkin olaraq 2,2 milyard manat vəsait ayrılmışdır. Eyni zamanda bilirsiniz ki, Qarabağın dirçəldilməsi və inkişafı fonda fəaliyyət göstərir. Yenə cənab prezidentin sərəncamına yaradır və fonda da iyanələrin və digər maliyyə mənbələrinə vəsaitlərin ödənilməsi isə ölkənin cənab prezidentin dediyi kimi Azərbaycan dövlətinin Qarabağda həyatı bərpa etməklə bağlı imkanlarını artırır. Və əgər nəzərə alsaq ki, biz artıq Füzulidə aeroportun, havaalanının tikintisinə başlanmışdır. Eyni zamanda Füzulidən başlayaraq Şuşaya yeni zəfər yolunun çəkilişi başlanmışdır və müəyyən işlər artıq görülmüşdür. Digər bir tərəfdən Kəlbəcərə gedişi asanlaşdırmaqla bağlı, tunellərin tikilməsindən bağlı və yolların çəkilməsindən bağlı artıq proseslər başlanmışdır. Laçında hava aeroportunun tikintisi ilə bağlı artıq məsələlər həll edilmişdir və son vaxtlarda verilən məlumatlara görə artıq Zəngilandan Qubadlı Laçın istiqamətində yolların çəkilməsi başlanmışdır. Millət vəkili deyir ki, aparılan düzgün siyasət nəticəsində həm 2030-cu ilədək inkişaf proqramı, həm də Qarabağın bərpası üçün inkişaf proqramından ibarət hədəflərə çatacaq. Dünya Bankının duyduğu keçəsi hesablatlarında Azərbaycan artıq dünyanın ilk 28 islahatçı dövləti sırasına daxil olmuşdur. Ölkəmizə makroiqtisadi sabitlik qorunub saxlanmışdır. Digər bir tərəfdən Azərbaycan manatının xarici valyuta qarşısında mövqeyi biraz da möhkəmləndirmişdir. Ölkəmizdə aparılan düzgün kadr siyasəti və düzgün iqtisadi islahatlar nəticəsində artıq biz son 3 ayın nəticələrinə baxdıqda görürük ki, vergi və gömrük daxil olmaqla bağlı nəzərdə tutulmuş bir dövlət büdcəsində nəzərdə tutulmuş proqnozlara vaxtından əvvəl və miqdarından da artıq əməl edilmişdir. Və bütün bu göstəricilər isə bir daha Azərbaycanın özünün iqtisadi nöqteyi nəzərdən daha inkişaf etdiyini və işğaldan azad olan ərazilərdən bərpası, oradan məcburi köskün həyatına məhkum olmuş insanları yenidən oraya qaytarmaq, onları sülh şəraitində yaşatmaq və onlara layiqli həyatın bərpa edilməsi ilə bağlı Azərbaycan dövlətinin apardığı siyasət düzgündür və mən hesab edirəm ki, qarşıdakı vaxtlarda da biz bunların yüksək səviyyədə davam etdirilməsinin şahidləri olacaq. Deputat bildirdi ki, Azərbaycanın daxilində artıq 28 ildir davam edən sabitliklə yanaşı, sərhədlərimizin hüdudlarından kənarda da sabitliyə ehtiyac var. Əsas işlərdən biri də riskləri minimuma endirmək üçün addımların atılmasıdır.